Azərbaycan Respublikası Dövlət Film Fondunun təşəbbüsü ilə fondun nəzdində Azərbaycanın görkəmli kinematografçılarının şəxsi arxiv fondlarının yaradılması davam edir. Belə ki, son bir ay ərzində Azərbaycan Dövlət Film Fondunda görkəmli sənədli filmlər ustası, kinorejissor Niyazi Bədəlovun, eyni zamanda xalq artisti, kinorejissor Yalçın Əfəndiyevin şəxsi fondları yaradılıb. Fondların yaradılmasında əsas məqsəd Azərbaycanda kino tarixinin öyrənilməsinə, eyni zamanda xronika işinin inkişafına dəstək olmaqdır. Bunu reallı açıqlamasında Dövlət Film Fondunun direktoru, əməkdar incisənət xadimi Cəmil Quliyev deyib. Biz 8 şəxsi arxiv fondu yaradmışıq. Və bu yaradılan fondlar sırasında xalq artisti Leyla xanım Bədir Beylinin şəxsi arxiv fondudur. Dövlət mükafatı laureatı Vladimir Kanyaginin şəxsi arxiv fondudur. Xalq artisti Yalçın Əfəndiyevin şəxsi arxiv fondudur. Və başqa bizim kino xadimlərimizin şəxsi arxiv fondları yaradılmışdır. Və hal-hazırda biz Azərbaycanın çox tanınmış kino rejissoru, vaxtilə Ögey ananı və böyük dayağı çəkmiş Həbib İsmayılovun şəxsi arxiv fondu üzərində işləyirik. Çox maraqlı materiallar bizə onun fəaliyyəti ilə daxil olub, biz əldə etmişik. Eyni zamanda Dövlət Film Fondu mütəmadi olaraq müxtəlif vaxtilə itmiş, yararsız vəziyyətə düşmüş kino filmlərin bərpası ilə məşğul olur. Cəmil Quliyevin sözlərinə görə, hazırda bir çox ailələrdə nadir tapılan foto və kino materiallar mövcuddur ki, onların Dövlət Film Fonduna təhvil verilməsi daha məqsədə uyğun olardı. Mən müraciət eləmək istəyirəm. Bizim həm film kolleksiyalarını toplayanlara, eyni zamanda hansısa insanlara, kimlərin arxivlərində kino lentlər, kino materiallar var, hansısa filmlər qorunub saxlanılır. Onlar bizlə bu materiallarla bölüşsünlər, biz onların surətlərini çıxardaq və onlara yerinə o materiallara qaytaraq. Eyni zamanda müxtəlif fotolar var əgər kino ilə, Azərbaycan kinosu ilə bağlı, Azərbaycan kinosunun tarixi ilə bağlı. Biz böyük məmnuniyyətlə bu fotoların surətlərini çıxardıb qaytararıq. Qeyd edək ki, 1994-cü ildən fəaliyyət göstərən və Bakıda yerləşən Dövlət Film Fondu 1999-cu ildən etibarən Beynəlxalq Kino Arxivləri Federasiyası, yəni FIAF-ın üzvüdür.